Qasım dayının 65 yaşı var. Yoldaşı ilə birgə Rasim Şahsuvarlı küçəsində illərdir ki, vaqonda yaşayır. Qasım Qasımov deyir ki, evi yanandan sonra küçələrdə qalıb. Qohum-qardaş isə ona sahib çıxmayıb. Bir təhər günlərini günə calayaraq yaşayırlar. Qasım dayı nə sosial yardım alır, nə də bir yerdə işləyir. Müəyyən səbəblərə görə də pensiya ala bilmir. Evim olur, abicənin daha 41-45-i dal. Anarım haqqı satıb, mənə 10 marka pul verib, gəsib indiyəcək. İndi 3 ildir burada küçələrdə, oğunlarda qalır. Həcə, abicənin dalırlar, gün olsasə, o gün keçirlər. Bu boyda qırın kişi, kişi o tutdu, yandı, əlmə heç ilə gəlmə. İcra əkibi əsələcək, əlcə yazıb qoymuşam, dom sevecəcək. Bax, sevəkdə evlər icarəsi, bax, bir qadın olsun dom sevəkdə. Mənə deyir ki, gel 15 gündən sonra gəl. Sizindən 10-15 gün keçib, gəlmişəm, gələb dom sevəkdə, oğlan var. Mənə deyir, gelib ya mənim günümə bax, mənim şərəsimə bax, heç kim baxmır, heç kim şikayətimə baxmır. Heç kimə gelmişəm o rəziyyətdə, bax, sevən məsələ o yanda evləri, iki dənə əzəmi yazmışam, zirib torluyumlar, heç kim baxmır. Yox, əlmi, hələ evlər keyif edə bilir, kişilə 67 yaşında evlər, mənim 65. Onda üç günü gedib sabizə, görüm, mən istəyim azıyım. Əskəri ilə üçün tikinti döşəmişəm, başa baş tikinti zarısı subi. Kirləsən, peki, ya yetdin ona, olmaz yetdin. Deyilə, yardım yerilə 190 bana. Qeydiyyatda yox hələ. Deyilə, kəlsən içərə gedib, hərə kompüterə gedib, hərə gedib almalısa. Hərə bir söz etsin, deyilə, kəlsən içərə ağaçlarım. Onun yanına gedim, görüm nə deyil, necə almaq ona. Burada mənim evim olub. Suraxanlar binasının yanında. Yəni, o həmən yerə də qeydiyyatdasız. Qeydiyyatdan bina 129. Birinci bunu, ikinci mərtəbə. Qapı nömrə 10. Evin olubdur. Evim olub, hə. Orada da yamaca qoymadı qalmağa. Bax, dayı. Yaşamağa. Heç icra hikməti kömək eləyir mi sizə? Yox. Yox. Günəcə gəlmişik. Gəldilə, söhbət elədilə. Çıxdılə, geçir. Gecələ bugün gələcək gəlmir. Yoxdur. O vaqonda nə yandırırsınız qışda? Heç. Heç nə? Qulxıram yandırmağa. Yağla demədim, o tutub yanırdı vaqonu. Vaqonu zot tutub yanırdı? Yanırdı, pal pal. Dur qardaş, o bir bazı köməkli eləyir, həftədə bir 100 mağpul köməkli eləyir. Mənə deyir, qardaş, sən qal küçələrdə, qal var. Onlardır ki, düz ya, Həcəqar Rusiyyətdə olan 4-5 yox ki, bir ərcəmi, qardaş, açsan, susuzsan, pulun var, yeməyi var. Baxmırlar, onlar da baxmırlar. Düz ya, köməkli elə hərdə pul göndər, belə pal-pal çərər küçələrdə, yığılıb köməkli elə geyinibsən, hal-hazırda vaqonda qalan. Küçələrdə, vaqonda yaşayıram bu saatda. Heç demirlər ki, niyə orada, gəl bizlə qal demirlər. Həsələğa 40 ildir, 38, 40 ildir səcəyəlib, bir gəlcəmi, ay qardaşı, vəzimi açıb, verib, gəl-gəcə səcəyəlib, sən məyinə qal. Həsələğa 42 ildir Sarasov, bir gəlcəmi, ay qardaş, gəl-gəcə bir rəftə qal məyinə, Rusiyyətdə Sarasovda məyinə qardaşımdır. Bəs burada qalan qardaşı necə? Həsələğa, o da iki yoldaşı. 3-5 özə gücünən dolanır, gecir işlərə, ki, o da əsəbridir 5 yaşında. Gecir əsəbləşir, orada işləyir, burada işləyir. Özü ilə 6 nəfər adam saxlıb, günə qarşı donur. Başa sağa düşəndə saf bozuyor onun. O da nə kömək eləyir, ondan da kömək eləyir gözü. Evet. Ders baxan yoxdur, vəziyyət. Yox, yox.